Gəl ey qardaş, gəl. Sənə bir dənə ev tapmışam bu yağışlı, yağmurlu havada. Leysan yağış yağır ha. Hündür quru ərazi. Bax belə yerdə ev alın ki, sonra deməyin ki, evimiz su bastı, ay nə bilim nə oldu. Elə bir şey yoxdur. Ucuz evində keyfiyyəti olmur. Orxan, fırlan göstərsən, mənim başımda papaq var. Sən papaqsızsan. Göstər. Bax bir dənə geniş həyət, daxili faizsiz kreditlə, yağışlı, yağmurlu havada gözəl bir dənə ev çəkirəm. 5 otaq. 5 ya da 4 otaqdır. Bax, bu sehirli evdir. Bunun aşağısında da otaqları var, yuxarıda. Aşağını göstər Orxan. Bu aşağıda bir dənə belə bir podvalı var, hündür. Burada bir dənə otağıdır. Görürsüz, qəşəng, geniş, səliqəli. Orxan, qalxaq ikinci mərtəbə yuxarı, gəl. Gəl, bax qabağı navesdir, qəşəng səliqəli. Keç içəri. Daxil oldum. Burada yerləşir evin bir dənə geniş giriş hissəsi və mətbəx. Daxili faizsiz 40 min ilkin ödəniş, ayda 700 manat. Bir dənə geniş zal göstər. Qəşəng. Həyəti badası çox genişdir. Hündür quru ərazi, asfalt yolun üzərində yerləşir. Burada bir dənə yerləşir yataq otağı. Ev gör nə qədər hündürdədir. Nə var? Hər yer görsənir. 596 515 nömrəli avtobuslar evin yanından keçir. Burada hamamı, sanuzeli. 4 otaq tam təmirli. Burada da digər otağı. Aşağıda da bir otağı var. Ümumi 4 otaq tam təmirli. 40 min ödəniş, ayda 700 manat. Nəqd almaq istəyən müştərimizə yaxşı endirim olar. Görüşərik, özünüzə müğayət olun.